Bir qayanın başında üzərinə büdcə yazılmış içi pulla dolu buldozer çalovu. O biri qayada isə ölkənin sıravi vətəndaşları dayanıb. Bir yetkili ikiyə bölünmüş bu qayaları birləşdirən yeganə qırmızı lenti kəsir. Özü və onu alqışlayan rəsmlər büdcə pulları ilə qayanın bir tərəfində, vətəndaşlar isə digər tərəfində qalır. Söhbət rəssam Gündüz Ağayevin bədxərc qırmızı lent karikaturasından gedir. Gündüz Ağayevin son zamanlar çəkdiyi karikaturalar sosial şəbəkələrdə, xüsusilə Facebookda ən çox müzakirə olunan mövzulardandır. Femidanın müxtəlifliyi, halal rüşvət əməliyyatı, əlçatmaz təhsil, Bakı ekologiya şəhəridir, normal hal, bədxərc cənab qırmızı lent, aktual intihar, qadağa, lider villa, yuxu, kukla qisasçı. Və digər karikaturaların müəllifi Gündüz Ağayev deyir ki, mövzu seçimində çətinliklə rastlaşmır. Bu karikatura elə bir janrdır ki, o sosial və siyasi hadisələri, cəmiyyətdə olan ictimai proseslərə şişirdilmiş formadır, yəni görsələsən. Və məndə çox vaxt siyasi alınır, ölkə daxili məsələn, mövzular. Mən medianı izləyirəm, hadisələr göz qabağındadır. İzləyirəm və ona uyğun ki, harada yumor hissim baş qaldırırsa, belə deyək, ona uyğun şəkildə karikatura çəkirəm. Gündüz Ağayev çəkdiyi karikaturalara görə ciddi təzyiqlə rastlaşmayıb, amma deyir ki, bəzi Facebook istifadəçiləri onun barəsində təhqiramiz ifadələr səsləndirib, onu naşükürlükdə suçlayan statuslar yazıblar. Bundan inciməyən Gündüz əksinə özünün də bir karikaturasını çəkib, adını da qoyub naşükür. O karikatura çəkməyə 2 ilə yaxındır başlayıb, özünü peşəkar hesab eləmir, deyir onun sənəti əsasən rəngsazlıqdır. Karikatura onun üçün fikrini ifadə vasitəsidir. Bir növ çəkdiyi karikaturalarla cəmiyyətdə güzgür rolunu oynayır. Ümumiyyətlə, cəmiyyətin nəsə, necə deyim, səhv tərəfini göstərmək, güzgü olmaq lazımdır. Güzgüsüz insan bilmir necədir, nə tərzi, forması nə tərzi. Yəni, güzgü olasın, baxasın öz, necə deyirlər, səhvi görəsən. Və görürəm ki, məsələn, yazırlar mənə, öyrənmək istəyirlər. Mən düzdür, bu elə bir şeydir ki, öyrətmək biraz absurddur. Yəni, nəyə öyrətcəm, nə? Mən sadəcə deyirəm, işi göndər mənə, mən münasibətimi bildirirəm. Səhvlərini deyirəm, ayaqda nəsə. Görəm, amma çoxu can atır karikatura işləməyə. Sevdirirəm sənəti. Can atırlar. Məsələn, ola bilsin ki, bir ildən sonra elə güclü karikaturistləri çıxsın ki, məsələn, cəsarətdir. Gündüz Ağayevdən çəkdiyi karikaturalar barədə özünün nə fikirləşdiyini soruşuram. Gülür. Sonra deyir ki, karikaturalara görə tanınmaq istəməzdi. Amma əlavə eləyir ki, çəkdiyi karikaturalar arasında elələri var ki, hətta özünü də təəccübləndirib. Femidanı gördüm, harcısı bir diqqətdən baxdım, gördüm ki, nəsə mövzudur da, bu elə özün mövzudur. Həm də baxırdım, çox karikaturalar var Femida haqqında. Məsələn, yeni bir nəsə stilizasiya eləmək olar. Baxdım və müqayisə elədim də, orada məsələn böyük dövlətlər var, Yaponiya var. Çox maraqlıdır çıxdı, mənim məsələn tapıntım öz xoşuma gəldi. Femidanın müxtəlifliyi adlı karikaturada 8 müxtəlif ölkənin Femidasını çəkib. Azərbaycanın Femidasının əlinin biri və ağzı bağlıdır. Bu, ölkədə azad sözün olmamasına işarədir. Femidanın qılıncını və haqq-ədalət tərəzisini əlindən alıblar. Yəni, qayda qanunun ədalətin silahı da yoxdur. Gündüz Ağayev deyir ki, bununla Azərbaycanda ədalət simvolunun zorlandığını, təcavüzə məruz qaldığını demək istəyib. Onun çəkdiyi karikaturalar ən tezi 10 dəqiqəyə, ən geci isə 2 günə ərsiyə gəlib. Deyir elə mövzular olub ki, həmin mövzuya münasibət bildirmək istəsə də fikrinə heç nə gəlməyib. Elə mövzular da olub ki, dərhal nəsə çəkib. Karikatura var 10 dəqiqə hazır olur. Karikatura var məsələn 2 gün fikirləşirəm hadisə var. Elə vaxt olur ki, həmin hadisəyə münasibət bildirə bilmirəm. Yəni, görəm, alınmır, ya shit ola bilər, ya nəsə. Düzdür, mənə biraz bayağılıq məndə var, karikaturamda var bayağılıq. Yəni, o da ki, çalışıram ki, doğrudan da çatsın. Yəni, ən zoru dildə deyirəm də bu formada, yəni çox belə yüksəyə qalmıram. Gündüz Ağayevin emalatxanası evinin 1 kvadrat metrlik balkonunda yerləşir. Deyir ki, karikaturalarını əsasən işdə çəkir. Karikatura bir növ onun hobbisidir. O tezliklə çəkdiyi rəsimlərdən ibarət balkon adlı sərgi keçirməyi planlaşdırır.